A joy for me to be present at the inauguration of the Human Rights House in Baku and Azerbaijan. Çok sevinirəm ki, bugün mənim üçün doğrudan da böyük bir fəxirdir ki, Azərbaycanda, Bakıda İnsan Hakları Evinin açılışında iştirak edirəm. I see it as yet another expression of the growing importance of non-governmental organizations all over the world devoted to good governance, democracy and human rights. Yaxşı idarəçilik, sivil cəmiyyətin inkişafı, demokratiyanın inkişafında əsas rol oynayan qeyri-hökumət təşkilatlarının işi görən ki, gündən-günə böyüyür və bu çox xoşa gələndir. The relationship between governments and non-governmental organizations is indeed a complicated one. Hər zaman hökumət və qeyri-hökumət təşkilatları arasındakı əlaqələr o qədər də asan olmur. In reality, of course, no government will be able to function effectively without the information and the feedback from the civil society as given to them mainly by the free press and the non-governmental organizations. Həqiqətdə isə heç bir dövlət, əlbəttə ki, qeyri-hökumət təşkilatlarının ətraflı informasiyası olmadan, məlumatları olmadan, sivil cəmiyyətin iştirakı olmadan o qədər də yaxşı inkişaf edə bilməz, fəaliyyət göstərə bilməz. Nobody likes to be criticized, not politicians, not bureaucrats, not even diplomats. Heç kim tənqid olunmağı xoşlanmır. Nə siyasətçilər, nə bürokratlar, hətta diplomatlar belə tənqid olunmağı xoşlanırlar. But we know that we should accept it because without it, no government can function effectively. Amma bilirik ki, bununla yanaşı biz bu tənqidləri qəbul etməliyik. Çünki tənqidlər olmasa, yenə deyirəm, heç bir hökumət səmərəli şəkildə fəaliyyət göstərə bilməz. Criticism prevents misuse of power and squandering of resources and is needed for all countries. Düşünürəm ki, yəni tənqid eyni zamanda hökumətin özünün fəaliyyətindən süni istifadə edilməsinin qarşısını alır. Eyni zamanda yəni ayrılan maliyyə vəsaitlərinin düzgün istifadə olunmasına yardım göstərir. Yəni qeyri-hökumət təşkilatı olmaqla Norveç hökumətindən maliyyə vəsaiti alır və eyni zamanda Norveç hökumətinin özünü də tənqid edir və etməkdə də davam edir. But broadly, of course, the goals of the Human Rights House and the Norwegian government coincide. Amma geniş şəkildə həm Norveç İnsan Hakları Evinin, həm də Norveç hökumətinin qarşılarında qoyduğu məqsədlər bir-birinə uyğun gəlir. As supporting democracy and human rights is a cornerstone of Norwegian foreign policy. İnsan hakları və demokratiyanın müdafiəsi həm Norveç hökumətinin, həm də Norveç İnsan Hakları Evinin əsas məqsədidir. In Azerbaijan, we support the Azerbaijani government in its efforts to reach the high goals in democracy and human rights to which it has committed itself towards the Council of Europe and the organization of the OSCE. I think we leave it at that. Azərbaycanda isə biz Azərbaycan hökumətinə demokratiya və insan haqlarının inkişaf edilməsində qarşılarına qoyduğu məqsədləri, eyni zamanda beynəlxalq təşkilatların, eləcə də Avropa Şurası və ATƏT-in qarşısında götürdükləri öhdəliklərin yerinə yetirilməsində dəstəkləyirək. Norway wants to be a partner both of the government and of the civil society of Azerbaijan in these efforts. Bu məqsədlərin həyata keçirilməsində qarşılıq olan məqsədlərə çatmaqda Norveç həm Azərbaycan hökumətinin, həm də vətəndaş cəmiyyətinin eyni şəkildə əməkdaşlıq edir. The role of the Human Rights House here in Azerbaijan is certainly not only to be critical. İnsan Hakları Evinin fəaliyyəti Azərbaycanda təkcə tənqidlə deyil. Another core task is to increase the competence of the organizations which will be working here. Başqa onların qarşılarında qoyduqları məqsəd isə burada işləyən, yəni fəaliyyət göstərən təşkilatın fəaliyyətinin eləcə də bilik və bacarıqlarının artırılması, eyni zamanda rəqabətli şəkildə fəaliyyət göstərməsidir. This training will start already next week with a 2-day seminar on relevant UN treaties. Bu seminar, yəni bu məqsədlərdən biri üçün nəzərdə tutulan seminar artıq gələn həftə başlayacaq.
And finally, the establishment of this house also means another bond in the relationship between Azerbaijan and Norway. Və sonda demək istəyirəm ki, belə bir evin yaradılması eyni zamanda Norveç və Azərbaycan arasındakı əlaqələrin yeni bir mərhələsidir, yeni bir bağlılığıdır. Amma mən nitqimi davam eləmək istəmirəm. Mən ilk öncə sözü Maria Dalıya vermək istəyirəm. Xanım Dalı Azərbaycan İnsan Hüquqları Evi Fondunun direktorudur. We see how the authorities are making the space for you to act and participate within so small, so narrow. Biz görürük ki, bu ölkənin hakim dairələri sizin işgüzarlıq baxımınızdan sizə yaratdıqları bu kiçicik və dar məkanı necə təmin edirlər sizə? We see the increased use of legislation to control and hinder the defenders to participate. İnsan hüquqlarının müdafiəçilərinin müxtəlif işlərdə iştirak edilməsi, cəlb edilməsi baxımından qanundan yüksək dərəcədə istifadə və bunların imkanlarının məhdudlaşdırılmasını görərək müşahidə edirik. So your need of support and attention is maybe even greater today than some years ago. Və bugün çox güman ki, bundan əvvəl bir neçə il ki vəziyyətlə müqayisə edildikdə sizin doğrudan da dəstəyə və sizə göstərilən diqqət qayğıya ehtiyacınızın nə dərəcədə artıq olduğunu biz görürük. And like the Norwegian ambassador said, the human rights defenders are on the front lines of the protection and promotion of human rights in a country. Və Norveçin Azərbaycandakı səfirinin dediyi sözlərə qüvvə olaraq biz çox gözəl bilirik ki, bu ölkədə insan hüquqlarının müdafiəsi və insan hüquqlarının inkişafı baxımından ön planda o rolu məhz insan hüquqlarının müdafiəçiləri oynayır. Therefore, the situation of human rights defenders is a fundamental indicator of the situation of human rights in general in a country. Məhz buna görə də ümumilikdə hər hansı bir ölkədə insan hüquqları sahəsindəki vəziyyəti öyrənmək istəyirsinizsə, bu ölkələrdə və bu məkanlarda insan hüquqlarının müdafiəçilərinin düşdükləri vəziyyətə nəzər salın. It seems like you today have less rights as defenders compared to what you had when the Human Rights House network started working with you in 2003. Это предпосылка к первому пожеланию. Я поздравил с открытием дома на белорусском языке, но хотел бы пожелать азербайджанскому дому, чтобы здесь звучали самые разные языки, поскольку права человека они не имеют национальности. Sorry for my vague introductory speech. As a matter of fact, it was done in the Belarusian language. But we know very well that where human rights context goes, there will be no borders. So I would like to hear different languages in every single place where human rights are defended. Подобные дома прав человека уже существуют в различных странах мира. И я считаю, что открытие его в Баку будет способствовать развитию гражданского общества. Similar human rights houses are already active in different parts of the world, and I think that the Human Rights House Azerbaijan will promote the development of human rights in this country, Укреплению социальной стабильности и налаживанию конструктивного диалога разных секторов общества нашей республики.